Müğənni, Fədaya Laçın, keçmiş, duet, ortağı, tacir Şahmaloğlunun açıqlamasına münasibət bildirir. Biqaz xəbər verir ki, Şahmaloğlunun onunla yenidən duet oxumaq istəyinə Fədaya axşamaz vasitəsilə rədd cavabı verib. Məclislərdə insanlar istəsə oxumaq olar. Amma onunla duet yazdırmaq kimi fikrin yoxdur. Qeyd edək ki, Tacir Şahmaloğlu Modern Aza açıqlamasında bu barədə danışmışdı. İndi təzə azadlığa çıxıb. Bir az özünə gəlsin. İnşallah ki, yeni duet oxumaq fikrim var. Düşünürəm ki, bu bizləri sevən dinləyiciləri və fanatları daha da sevindirəcək. Bununla da sübut edəcək ki, Tacir Fədaya dueti hələ ölməyib.